Həftə sonunuzun uğurlu, problemsiz və qayğısız keçməsi arzusu ilə Real TV-nin efirində xoş gördük. Təəssüf ki, biz istəməsək də gündəlik həyatda fərqli problemlərlə qarşılaşırıq. Onların həlli istiqamətində əminəm ki, müxtəlif qurumlara, ayrı-ayrı insanlara müraciət etməli olursunuz. Elə problem verilişinin komandası da sizin problemlərinizin həlli istiqamətində çalışır və onları işıqlandıraraq çıxış yolunu tapmaqda vəsilə olur. Odur ki, siz də probleminizin verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına məktub formasında müraciət edin. Və ya 055-510-0202 qaynar xəttimizin WhatsApp-ına SMS yazaraq probleminizlə bölüşə bilərsiniz. 14 ailənin mavi yanacaq arzusu. Əfqanistan müharibəsi iştirakçısının həyat yoldaşının problemindən danışacağıq. Təhlükə mənbəyinə dönən qazanxana borusu. 1979-1989-cu illər Əfqanistan müharibəsinin gedişində 10 mindən çox Azərbaycanlı iştirak edib. Onların 208-i müharibədə həlak olub, 7 nəfər isə itkin düşüb. Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə isə iştirak edən Əfqanistan müharibəsi veteranlarından 17 nəfəri milli qəhrəman adına layiq görülüb. Bugün Azərbaycanda təxminən 5000-ə yaxın Əfqanistan müharibəsi veteranı var. Əfqanistandan qayıdandan sonra onların bir çoxu Qarabağda gedən döyüşlərdə həlak olub və ya sonradan vəfat ediblər. 2019-cu ildə dünyasını dəyişən Vəli Mustafayev də Əfqanistan müharibəsinin iştirakçısı olub. Könül Ərşadlı hazırladığı reportajda onun həyat yoldaşının verilişimizə müraciətinin səbəbini öyrənib. Həmsöhbətim Güllü Mustafayeva deyir ki, həyat yoldaşı Vəli Mustafayev 1979-1989-cu illərdə SSRİ ilə Əfqanistan arasında gedən müharibədə iştirak edərək yaralanıb. 2010-cu ildə səhhəti ilə əlaqədar ona 2-ci qrup əlillik təyin olunub. 2011-ci il 22 iyul tarixində yaşayış sahəsinə ehtiyacı olan şəxs qismində Sumqay Şəhər İcra Hakimiyyətində qeydiyyat alınıb. 2019-cu ildə Vəli Mustafayev dünyasını dəyişdikdən sonra onun hüquqi varisi kimi Güllü xanım tanınıb. Hazırda Sumqay Şəhəri Kotec qəsəbəsi Mirzə Fətəli Axundov küçəsində oğlu ilə birgə yaşayan müsahibim qeydiyyata alındıqları halda evlə təmin olunmadığından şikayətçidir. O deyir ki, həyat yoldaşım müharibə iştirakçısı olub, həmçinin sağlamlığını da itirib. Bəs nəyə görə biz evlə təmin olunmamalıyıq? İndi hansı quruma gedirəm, kimə müraciət edirəm ki, bu rəhmətliyin haqqıdır, qan pulu olan evini verin də o almadı. Heç olmasa mən xəstə adamam, mənə verin. Müxtəlif qurumlara, o qurum qalmayıb, mən müraciət eləməmiş. Hamısı da eyni cavab verir ki, nə vaxt devlət tərəfindən fərman verirlər, biz onda sənə ev verərik. Problemi aydınlıq gətirmək üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi nəzdindəki Sosial Xidmətlər Agentliyi ilə əlaqə saxladıq. Agentlikdən bildirildi ki, şəhid ailələrinin, müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin və imtiyazlı kateqoriyadan olan digər şəxslərin mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyac olduqda, onlar qanunvericiliyə uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən mənzil və ya fərdi evlərlə təmin edilirlər. Mərhum Vəli Məmmədoğlu Mustafayevin həyat yoldaşı Güllü Xıdır qızı Mustafayeva nazirlik tərəfindən mənzillə təmin edilən imtiyazlı şəxs kateqoriyasına aid olmadığı üçün onun mənzil ya fərdi evlə təminatı nazirliyin səlahiyyətləri xaricindədir. Payız-qış mövsümündə verilişimizə edilən şikayətlərin böyük bir qismi mərkəzləşdirilmiş istilik təchizatında yaranan problemlərlə bağlıdır. Ya ümumiyyətlə istilik verilmir, ya da zəifdir. Amma bu dəfə sakinlərin istilik sistemi ilə bağlı müraciəti tamamilə fərqlidir. Belə ki, onlar mənzilləri istiliklə təmin edən qazanxananın borusundan şikayət edirlər. Sakinlər bu borunun həyatları üçün təhlükə mənbəyi hesab edirlər. Bu iddianın həqiqətə uyğun olub-olmadığını Zeynəb Rövşən qızı araşdırıb. Paytaxtımızın daimi qonağı olan küləklər bəzən kimlərinsə qorxulu yuxusuna çevrilir. Hər dəfə külək əsəndə ürəyə əsənlər Sabunçu rayonu Bakıxanov qəsəbəsində yaşayan bir qrup sakinlərdir. Həmin sakinləri illərdir qorxuya salan, onların narahatlığına səbəb olan isə kifayət qədər hündürlüyü olan bu köhnə borudur. Qonşuların sözlərinə görə bu boru hələ Sovet dövründən istilik paylayıcı şəbəkənin qazanxanasında baca funksiyasını yerinə yetirib. Hazırda mənzilləri istiliklə təmin edən qazanxana tam müasir standartlara cavab verəcək şəkildə quraşdırıldığına görə bu boru tamamilə istifadəsiz qalıb. Şikayətçilər bu geniş diametrli hündür borunu ailə üzvləri və doğmalarının həyatı üçün təhlükə hesab edir. Təbii olaraq həmin təhlükənin aidiyyatı qurumlar tərəfindən aradan qaldırılmasını istəyir.
Kifayət qədər çox yaşı olduğu açıq-aşkar hiss olunan bu paslanmış, üstəlik bir neçə yerdən qaynaq olunmuş boru elə özü kimi köhnə kəndirlərlə bərkidilib. Şikayətçilər iddia edir ki, həmin kəndirlər də istismar müddətini çoxdan başa vurub. Bakı küləklər şəhəridir. Gecə külək olan kimi hamı yığışır bura. Nə olacaq bu, yellənir, ağır. Eseri dövründən qalıb. 40 ildən artıq onun ömrü var ki, buradadır. İstifadə olunmur, yararsızdır. Çəkisi ağırdır, diametri böyüdür kifayət qədər. Onun kanatları, o saxlayan kanatlar. Biz ona deyirik, hansı ki onu təhlükəsizliyi için bağlanıb, o kanatlar öz resursunu başa vurub. Eğer o aşmaq olsa, o heç vaxt saxlamayacaq onu. Bu istilik idarəsinə məxsusu yeni tipli içəridə qazanxana qurulub, yeni tipli. Burada o 9 mərtəbəni gördüyünüz kimi, 2 mərtəbəni onun istiliyinə təciz eləyirlər atapleynini. Yəni o yararsız vəziyyətdə qalıb, tədric olunub, durub orada. Gəlib götürmürlər. Burada bir balaca külək olan kimi tacamağı gizlənir, yer tapır girməyə. Baxın ora, o calahlar var, daha orada səs verir. Külək olanda burada heç səs görsəmdir. Nə uşaq, nə ki böyük. Abdullah Abdullayev ve deputat küçələrinin kəsişməsində yerləşən bu məhəllədə 9 və 2 mərtəbəli binalar, ha belə çox sayda şəxsi həyət evləri var. Təxminən 30 ildir burada yaşayan Elçin Yusifov sözü gedən borunun yanında məhəlləni, həmçinin kifayət qədər geniş ərazini elektrik enerjisi ilə təmin edən elektrik yarımstansiyasının yerləşməsindən də ehtiyat edir. O deyir ki, qonşuların qorxduğu başına gələrsə, yəni boru həmin yarımstansiyanın üzərini aşarsa, böyük fəlakət baş verə bilər. Bütün küləkdə, havalar sərt keçəndə hamı qorxu içində yaşayır. Məsuliyyətli şəxslərin xahiş edirik, bunda bir ölçü götürsünlər. Yanımızda 35 kilovatlıq böyük bir sahənin əhatə edən enerji mənbəyi var. Əgər o ora düşsə, həm ziyanı, həm fəsadları çox böyük olar. Qeyd edək ki, yaxın ərazidə bu tipli daha bir boru var. Lakin həmin boru fəaliyyət göstərən ümumi hamam tərəfindən istismar olunur. Problem verilişi olaraq sakinlərin narazılığı ilə bağlı Azəristilik Təchizat Açıq Səhmdar Cəmiyyətinə müraciət etdik. Qurumun mətbuat katibi Elvin Baskallı sözü gedən məsələyə aydınlıq gətirdi. Qeyd edilən tüstü borusuna mütəmadi olaraq baxış keçirilir və bugünkü gün heç bir təhlükə yaratmır həmin tüstü borusu və həmin tüstü borusu ətrafında bir neçə sakin tərəfindən tikilən yaşayış evləri və obyektlərini nəzərə alsaq, həmin tüstü borusunun götürülməsi üçün zəruri texnika heç bir iş apara bilmir və onu da qeyd edim ki, hətta bəzi sakinlərin tüstü borusunun götürülməsi və yerinin zəbt edilməsi də onların maraq dairəsindədir. Sözgedən ünvanda 7 saylı İSİS'in 188 saylı qazanxanası fəaliyyət göstərir ki, hazırda qazanxanada divar tipli qazanlardan istifadə olunur, tüstü borusu isə konservasiya olaraq saxlanılır və istənilən vaxt istifadəsi nəzərdə tutula bilər. Sonda onu da qeyd etmək istəyirəm ki, həmin tüstü borusunun götürülməsi gündəmdə deyil. Beləliklə, həmin boruya vaxtaşırı baxış keçirildiyini vurğulayan mətbuat sözcüsü Elvin Baskallının sözlərini əsas götürərək, sakinlər mənzillərində qorxusuz şəkildə yaşayışını davam etdirə bilər. Problem verilişinə baxırsınız, ölkədə qazlaşma prosesi mərhələli şəkildə davam etdirilir və ümid edək ki, qısa zaman ərzində bu sardan əziyyət çəkən bütün vətəndaşları mavi yanacaq həsrətinə son qoyulacaq. Elə verilişimizə müraciət edən Ağdaş rayonu Yeni Arx kəndində yaşayan 14 ailənində. Ağdaş rayonu Yeni Arx kəndində yaşayan 14 ailənin qış uzunu ən çox gördüyü iş ağacları beləcə doğramaqdır. Ürəklərincə olmayan bu məşğuliyyət isə onların uzun illərdir ki, mavi yanacağa həsrət qalmalarındandır. Lakin illik qaz ehtiyaclarını ancaq bu yolla həyətlərindəki ağacları kəsib istifadə etməklə ödəyirlər. Yeni Arx kəndinin yeni olmayan bu problemin səbəbindən demək olar ki, ətrafdakı ağacların sayı kəskin şəkildə azalıb. Qışda qazı həsrət qalanların yayda kölgələnmək arzusu da kəsilən ağaclarla birgə məhv olur. Baxın, buralar meyvə ağacları ilə doluydu, hər bir meyvədən var idi. Qış ayı gələndən sonra hamısını kəsib odun sobalarında yandırırıq. Yəni, əlacımız budur, başqa yəni yandırmağa heç nə yoxdur. Baxın, 14 ailədir, bax, Ağdaşın Yeni Ağ kəndindən. 14 ailədir bu vəziyyətdə yaşayır. Baxın, hamısı məhəllələrindən ağac kəsirlər ki, qışı yazı çıxardanlar.
Qeyd edim ki, kənd 1995-ci ildə salınıb. İmumilikdə burada 200-ə yaxın fərdi ev var. Evlərin böyük əksəriyyətinə 2010-cu ildə qaz təminatı aparılıb. Verilişimizə 14 ailənin adından şikayət edən İntiqam Bəndəyev deyir ki, nədənsə onlara qaz çəkilmir. Bu problemlə bağlı aidiyyatı üzrə mütəmadi müraciətlər də ediblər. Lakin məsələ həllini tapmayıb. Dəfələrlə müraciətlər eləmişik. Baxın, məhləyə baxınız. Bir dənə olsun ağac yoxdur. Hamısını kəsib yandırmışıq. 300 metr arası var, 300 də yox. Hala bir 200 metr arası var. Bizə qaz çəkmirlər. Problemlə bağlı Azəriqaz İstehsalat Birliyi ilə əlaqə saxladıq. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Eldəniz Məmmədov Yenarx kəndindəki sözü gedən fərdi evlərdə də qazlaşdırılma prosesinin gündəmdə olduğunu bildirdi. Sokar Azərqaz İstehsalat Birliyi olaraq regionlarda qazlaşma prosesini mütəmadi olaraq həyata keçiririk və bu birliyin daxili resursları hesabına həyata keçirilir. Bu baxımdan mərhələlilik prinsipi qorunur. Bu baxımdan söz gedən kəndin də, yəni fərdi yaşayış evlərinin qazlaşması təbii ki, birliyin gündəmindədir. Birə dözən, minə də dözər ifadəsi bu yerdə yerinə düşər. Şikayətçilərin mavi yanacaq arzusuna qovuşması üçün bir qədər də səbr etməsi gərəkdir. Vətəndaşların rahat gediş-gəlişinin təmin olunması məqsədi ilə Respublika əhəmiyyətli Gəndob-Xaçmaz-Yalama Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 11-ci kilometrindən ayrılan Təzəkənd avtomobil yolunun yenidən qurulması işlərinə start verilib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən yenidən qurulan yolun uzunluğu 3 kilometr, eni ortalama 8 metr təşkil edir. Torpaq əsaslı və çınqıl örtükdən ibarət Şabran rayonu Təzəkənd avtomobil yolu uzun müddət əsaslı şəkildə təmir edilmədən istismar olunurdu. Məhz bu səbəbdən yol boyu əmələ gələn çalalar, çökmələr və qabarmalar istər avtonəqliyyat vasitələrinin, istərsə də vətəndaşların hərəkətində bir sıra problemlərə səbəb olurdu. Artıq bu problemlər geridə qalır. Belə ki, hazırda 4-cü texniki dərəcəyə uyğun yenidən qurulan avtomobil yolunda qabarmış və çökmüş hissələrinin qazılaraq çıxarılması, qazılmış hissələrinin doldurulması, yolun torpaq yatağının qaldırılması və genişləndirilməsi, yolun müəyyən hissəsində əsasın alt layının hamarlaması işləri görülür. Aparılan işlər çərçivəsində marşrut boyu yararsız hala düşmüş müxtəlif diametrli su ötürücü borular yeniləri ilə əvəz edilir. Daha sonra inşaat norma və qaydalarına əsasən yol əsasının tikintisi və yeni asfalt beton örtüyünün döşənməsi işləri icra olunacaq. Yolun hərəkət hissəsinin eni 6 metr, çinlərin eni isə hər bir istiqamət üzrə 2 metr təşkil edəcək. Layihənin sonuncu mərhələsində hərəkətin normal təşkili üçün yol nişanları, kilometr göstəriciləri və siqnal dirəkləri quraşdırılacaq. Üfüq nişanlama xəttlərinin çəkiliş işləri aparılacaq. Texnoloji arıcılığa uyğun olaraq agentliyin rəhbərliyi nəzarəti altında aparılan yenidən qurma işləri kənd əhalisinin gediş-gəlişinin rahatlaşmasına gətirib çıxarmaqla yanaşı, həm də yük və sərnişin daşımasını da asanlaşdıracaq. Tərtib olunmuş qrafika uyğun işlərin qısa müddət ərzində aparılaraq yekunlaşdırılması üçün əraziyə lazımi sayda canlı qüvvə və texnika cəlb olunub. Bizdən bugünlük və bu həftəlik bu qədər. Qarşılaşdığınız problemlərlə bağlı məlumatları Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 poçt ünvanımıza göndərə bilərsiniz. 055-510-0202 qaynar xəttimiz də şikayətləriniz üçün açıqdır. Gözəl həftə sonu arzusu ilə sağ olun, salamat qalın.